Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Xalq artisti Mələk xanım Əyyubovanın gəlini Səadət Nəcəfovanın səhhəti pisləşib. Ola yazır ki, bu barədə sənətçinin böyük oğlu Cəfər Nəcəfov məlumat yayıb. Yoldaşımda böyrək çatışmazlığı yaranıb. Həyatı təhlükəsi var. Heç bir təcili yardım qəbul etmir. Cəfər daha sonra xəstəxana tapdıqlarını deyib. Mərkəzi Kömrük Hospitalı qəbul etdi. Müsbət 2 qan lazımdır.